Cümşüd Nuriyev hakimiyyətə yarınmaq istədi. Amma yadından çıxardır ki, hakimiyyətə lazım olan ən axırıncı adam, mən Arazəlizadəni hesab elədim deputat olmağına baxmayaraq, Cümşüd Nuriyev orada da yeri olmayacaq, ən axırıncı adamdan da aşağıdadır. Sabiq deputat Cümşüd Nuriyevin televiziyaların birində çıxış edərkən Qarabağ döyüşlərində vuruşmuş qadın batalyonu haqqında səsləndirdiyi təhqiramiz ifadələr cəmiyyətdə hiddətə səbəb olub. Dilara Əliyev adına Azərbaycan Qadın Hüquqlarının Müdafiə Cəmiyyəti də bu çıxışa etiraz edib. Cəmiyyətin informasiya şöbəsinin rəhbəri Firuzə Əsədullayeva bildirib ki, heç kəsin Azərbaycan xanımını bu cür sözlərlə təhqir etmək hüququ yoxdur. Cümşüd Nuriyevin dediyi kimi, küçə qadınlarından, boşanmış qadınlarından ibarət deyildi. Qadın boşanardı. Nə olur, nə olar ki, boşanandı? Ərfis olar, qadın boşanır. O şey deyir, necə, sual deyir. Bu namussuz küçə qadın dedikdə tamamilə başqa bir qadınlar nəzərdə tutulur. Amma müharibəyə gedən qadınlar, deməli, öz əraziləri uğrunda döyüşən qadınlar və yaxud cəmiyyətin qadınları haqqında sözü demək mümkün deyil. Çünki o batalyonda akademikdən tutmur, professordan tutmur. Məsələn, Şövkət Tağıyeva. Professor Şövkət Tağıyeva. İndi rəhmətə gedib. O da batalyonun üzvü idi. Bizim həkimlərimiz vardı batalyonun üzvü. Deməli, akademikdən tutmur, ən azı ali təhsilliyə qədər qadınlarımız vardı. Rəfiqə xanım. Rəfiqə xanım Xocalıya müəllim lazım gəldikdə, Rəfiqə xanım öz könüllü olaraq Xocalıya müəllim getmişdi. Nə deyə bilim, nə deyim, daha nə deyim, ar olsun Cümşüd Nuriyev ki, bu batalyon haqqında belə bir fikir çalışır. Fikir, demək, cəmiyyətə fikir aşılamağa çalışır. Bir atalar sözü var ki, üzrü günahından pis. Çünki onun dediyi, bu gün mən eşitdim ki, o deyib ki, saytlar mənim dediyimi təhrif edib, düzgün deyil, mən saytları məhkəməyə verəcəyəm. Amma axı o bunu ASTV-nin ekranından deyib. Bu ekrandan deyilən şey həmişəlik qalır da. Qəzet belədir ki, saytdan götürmək olar məqaləni. Qəzet belədir ki, pozmaq, nəsə eləmək olar. Amma bu axı tarixə qalan şeydir, arxivə qalan şeydir. Ekrandır bu. Bunu heç kirə pozmaq olmaz. Bunun sözləridir, deyilən sözləridir yazılıb. Cəmiyyətin üzvü Əntiqə Qurbanova düşünür ki, qadının boşanması və ya dul qalması onun üzərində damğa olmamalıdır və Cümşüd Nuriyevin məqsədi bu addımla hakimiyyətə yaramaq idisə, bu səhv addım idi. Əntiqə xanımın sözlərinə görə Qarabağ döyüşlərində canını fəda etmiş qadınlar haqqında bu sözləri işlətmək heç bir Azərbaycan kişisinə yaraşmaz. Onun deməyi xanım Xəlilova və onun ətrafına yığılan qadınlar, hansı ki, ərindən boşanmış, tərbiyəsiz, küçə qadınları, pozğun və s. sözlər, yəni Azərbaycan leksikonunda heç vaxt cürət olunub işlədilməyən sözlərlə o bizi təhqir eləməyi mənə şok yaşatdı, inandırıb. Çünki adam bizim heç birimizi şəxsən tanımır. Orada belə bir ifadə işlətdi. Hətta orada elə qadınlar vardı ki, dörd uşağı vardı, hələsi bir kişidir. Adam məhtəl qalır ki, bu adamın yəni şəxsi qərəz deyirlər, qadınlara qarşı bu qədər aqressiv olar, xanım Xəlilovaya onun ətrafındakıları heç olmasa sən onların birinin adını çəkə bilərdin. Və o zaman təkcə bizim cəmiyyətin qadınları o qadın batalyonuna qoşulmadı. Biz bir çağırış elədik və sağ olsun qadınlarımız da elliklə Cümşüd Nuriyev kişimi kişilərdən fərqli olaraq mən bizim kişilərdən çox-çox üzr istəyirəm. Mən bir daha vurğulayıram. Cümşüd Nuriyev kimi kişilərdən fərqli olaraq o axına qoşuldular. Əvvəla Azərbaycan qadını dünyada nümunə olan bir ailə sahibi olub. Hətta onun dili ilə desək, boşanmış qadınlar belə nümunəvi əxlaq sahibi, ailə sahibi olublar. Onda bugün boşanmış dul qadınlar, bilirsiniz nə qədər var? Şərt qadınlar var. Və onların çoxu, demək olar, hamısı ərə getməyiblər. Elə dul qaldılar, uşaqlarını böyütdülər. Azərbaycanda, Cümşüd Nuriyev unudur onu ki, Azərbaycanda çox yüksək vəzifə tutanlar, həddən dərəcə yüksək vəzifə tutan kişilərin qızları, xanımları, bacıları boşanmış olur, ya ərləri olub, ölüb dul qalmış olur. Deməli, onlar pozğundur. Onda belə çıxır ki, o vaxt, mən bu ifadəni utana-utana işlətsəm də məcburam Cümşüd Nuriyevə eşitdirməyə.
Cümşüd Nuriyevin arvadı bir dəfə də olsun müharibədə ya təşkilatlara gəlmədi, bu işlərə qoşulmadı. Onda onun arvadına demək olar ki, hansı oyundan çıxsa da pozğun demək günahdır. Mən demək istəmərəm, demərəm. Heç demərəm. Azərbaycan qadının bizim başlacımız olub. Cümşüd Nuriyev bunu deyə-deyə nə fikirlərsib Azərbaycan qadını haqqında. Ona mən təşəkkür edirəm həqiqətən də. Elliklə ona cavab verən qadınlarımızdan çox kişilərimiz cavab verdi. Çox təşəkkür edirəm. Cümşüd Nuriyev hakimiyyətə yarınmaq istədi. Amma yadından çıxardır ki, hakimiyyətə lazım olan ən axırıncı adam, mən Arazəlizadəni hesab elədim deputat olmağına baxmayaraq, Cümşüd Nuriyev orada da yeri olmayacaq. Ən axırıncı adamdan da aşağıdadır. Kimsəyə lazım olmayan, özünü gündəmdə saxlamaq üçün fikirləşdi yəqin ki, bəlkə bunlardan yaxşısı yoxdur söyməyə. Çünki 30 ildir təcrübəsi olan bir təşkilat heç kim cürət edib söyə bilməyib. Və bu yaxınlarda bizim cəmiyyətin sədrimiz Navili xanımın bir şəklini qoymuşlar, ermənini. Bəli, o ermənini müdafiə eləmişik biz. Biz cəmiyyətimizin missiyası dünyanın harasında, təbii ki, öz ölkəmizdə başda olmaqla qadın hüquqları pozulursa, biz ona reaksiya veririk. Çünki qadın anadır. Qadın dünyaya uşaq gətirən bir bəşər övladıdır ki, əgər bizim dinimizdə, dəyərlərimizdə, ailə deyəndə, ilk dəfə ananı, qadını deyirik. Dinimizdə cənnəti anaların ayağının altında hesab ediriksə, bugün onun mənəvi haqqı varmı? Adamın, bilirsiniz, mənəvi haqqı da sözünü mən bəlkə də yerində işlətmirəm. O adamla danışarsan ki, onda nə sağ olsun, deyərsən, biraz təkmilləşdir. Adamın mənəviyyatı yoxdursa, ondan nə mənəviyyatı gözləyək? Adamın vicdanı yoxdursa, necə deyək ki, vicdansızdır? Gərək olsun ki, indi də biz onun antonimini deyək. Mən bizim bir dənə, yəqin ki, biz çox fikirləşdik Cümşüd Nuriyevi məhkəməyə verək. Belə, mən Rüxsarə xanımın bir də ona təşəkkür edirəm. Təbii ki, biz onların yanında olacaq. Fikirləşdik ki, onlar verirsə, təbii ki, verəcəklər. Biz fikirləşəcəyik hamımız bir yerdə. Yəqin ki, Nabil xanımın qərarı son söz olur. Həmişə bir subordinasiyanı pozmadan, təbii ki, diktaturadan uzaq olaraq. Biz çox fikirləşəcəyik ki, ona fikir verək, verməyək. Amma bir daha deyirəm, yarınmaqla bir şey çıxmaz. Hayif ki, bu yaşdan sonra mən ona necə deyim, kişi ol, öz sözünü deyim, haqqı qoru. Mən onu da deyə bilmirəm. Gərək adam kişi olsun ki, deyilsin.